29 noyabr 2025-ci il tarixində Ədalət Partiyasının qərargahında gənc istedadların şeir, rəsm və musiqi nümunələrindən ibarət yaradıcılıq tədbiri keçirildi. Tədbirdə istedadlı gənclərin valideynləri, ziyalılar və media nümayəndələri iştirak edirdilər. İştirakçılar əvvəlcə gənc rəssam İlahə Əliyevanın vətənpərvərlik və təbiət mövzularında işlənmiş əsərləri ilə tanış oldular. Tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə rəsmi şəkildə açıq elan edildi. Açılış nitqi ilə çıxış edən Ədalət Partiyasının sədri Mütəllim Rəhimli gənclərin yaradıcılıq potensialının üzə çıxarılması üçün onların inkişafına dəstək verilməsinin vacibliyini vurğuladı. Bugün çox orijinal bir tədbiri keçirmək üçün yığışmışıq. Və Azərbaycanda uzun illər siyasi partiyaların fəaliyyətində cəmiyyətlə bir anlaşılmazlıq vardı. Ola bilər ki, bu bilərəkdən yaradılmışdı, yaxud da bilməyərəkdən formalaşdırılmışdı. Amma məsələ bundadır ki, bəzən cəmiyyət hesab eləyirdi ki, siyasi partiyalar cəmiyyətin maraqlarını ifadə eləmir, insanların istəklərinə zidd olaraq hərəkətlər etməkdədir. Amma Ədalət Partiyası olaraq biz sübut etməyə çalışırıq və yəqin ki, bunu edə biləcəyik ki, siyasi partiyanın məqsədi cəmiyyətin həyatına töhfə verməkdir. Cəmiyyətin inkişafı üçün nə mümkünsə onu etməyə çalışırıq və bundan sonra da buna cəhd göstərəcəyik. Bizim Azərbaycan dövlətinin, cəmiyyətinin maraqlarına zidd olan heç bir fəaliyyətimiz ola bilməz. Siyasi partiyaların zaten fəaliyyəti də bundan ibarətdir. Biz Azərbaycanı daha yaxşı görmək istəyirik. Biz Azərbaycanda hər kəsə ədalətli münasibətin olmasını istəyirik. Elə ədalət də haqlıya haqqını vermək, haqsıza həddini göstərməkdir. Hər kəs əgər öz istedadına, qabiliyyətinə, gördüyü işə görə əvəzini alarsa, bu cəmiyyətimizin inkişafı deməkdir. Və biz də bugün bu körpə balaları bura dəvət etməklə hesab edirik ki, onların istedadını bir daha cəmiyyətə təqdim etməyə kömək eləyək. Sizin barənizdə Füzuli müəllim, Vəfa xanım danışıb bizə. İstedadınız, hər birinizin istedadı hörmət doğurur. Amma bu istedad təbii ki, bir binanın içərisində, bir məhəllədə qalmamalıdır. Bütün ölkə bundan xəbər tutmalıdır. Yəni bilməlidir. Biz istedadlarımızı gizlətməli deyilik. Əksinə, Onu bütün dünyaya yaymalıyıq və həyat da göstərib ki, Azərbaycanlıların istedadları digər millətlərlə müqayisədə kifayət qədər zəngindir. Və bizim də ən böyük millət kimi, dövlət kimi zənginliyimiz faydalı qazıntılarımızda deyil, insanlarımızdadır. Əgər insanlar nə qədər istedadlıdırlarsa, bu bizim sərvətimizdir. Ən böyük sərvətimiz məhz insanlardır. Ona görə biz bu insanlar, bu uşaqlar üzərində işimizi qurmalıyıq və onlara dəstək verməliyik, dəstək göstərməliyik ki, onlar inkişaf eləyə bilsinlər. Bu bizim başlıca hədəfimizdir. Mən bugünkü tədbirin təşkilatçıları olan Füzuli müəllimə təşəkkür edirəm. Bizim çox hörmətli Vəfa xanıma təşəkkür edirəm. Yəni bu insanlar əvəzsiz olaraq bu uşaqların istedadının aşkarlanması, bir rəqabət, sağlam rəqabət mühiti yaradılaraq cəmiyyətə təqdim olunmasına çalışırlar. Bu özlüyündə çox yaxşıdır. Biz də bundan sonra bu balalarımızın Azərbaycan cəmiyyətində tanınması üçün, həyatda öz layiqli yerlərini tutması üçün nə qədər dəstək lazımdırsa, bunu verməyə hazırıq. Təbii ki, qeyd elədiyim kimi ilk dəstəyimiz bundan ibarət olacaq ki, bu istedadlı uşaqların səs-sorağı bütün ölkəyə yayılacaq. Biz bunu yaymağa çalışacağıq və bundan sonra təbii ki, bu kollektiv, bu komanda özü hər kəsin diqqət mərkəzində olacaq və əgər uşaqlar da görsələr ki, onlara cəmiyyətin ayrı-ayrı sferalarında bir diqqət var, bir qayğı var, onu görmək istəyirlər. Təbii ki, onlar da öz yaradıcılıqlarını zənginləşdirəcəklər və hesab edirəm ki, valideynlər də və biz də onlara hər zaman dəstək olacağıq. Mən təbii ki, siyasi partiyanın fəaliyyəti ilə bağlı sizə çox geniş məlumat vermək istəyərdim, amma zamanımız azdır. Ədalət Partiyası, bir kəlmə deyim ki, bizim nəinki Respublikada, hətta SSR məkanında tanınmış hüquqşünas, alim, keçmiş Azərbaycan SSR-nin prokuroru olmuş, Ədliyyə Naziri, Milli Məclisin deputatı olmuş İlyas İsmayılovun yaratdığı bir partiyadır və ondan bizə bir miras qalıb və onun da qoyduğu ideyaları, dəyərləri davam etdirir və davam etdirəcəyik. Və eyni zamanda inşallah cəmiyyətimizin ayrı-ayrı sferalarında hansı qayğılar, problemlər varsa, onu da dialoq şəklində sülh və maarifpərvər olaraq cəmiyyətimiz, hökumətimizin qarşısında qaldıracağıq ki, bu problemlər həll olsun. Tədbirimizin aparıcılığını həyata keçirmək üçün mən sözü hörmətli Vəfa xanıma verirəm. Uğurlar arzulayıram. Sağ olun. Uşaqlara ən böyük hədiyyə onlara çoxlu əşyalar almaq deyil, çoxlu imkan yaratmaqdır. İmkan sual vermək, yaratmaq, cəhd etmək, yenidən cəhd göstərməkdir. Gələcəyin liderini formalaşdıran bilik deyil, biliklə birlikdə gedən maraq, cəsarət və iradədir. Bizim istedadlı balalarımızın öz istedadlarını, cəsarətlərini göstərmək üçün imkan yaratdığına görə Ədalət Partiyasının sədri Mütəllib müəllimə çox böyük dərin təşəkkürümüzü bildiririk. Öz adımdan, uşaqların adından və uşaqlarımızın valideynləri adından təşəkkürümüzü bildiririk ki, bu cür şərait imkan yaratmısınız. Birinci ilk çıxışımız milli ruhda olan bir mahnının ifasıdır. Babayeva Şəhla 36 nömrəli musiqi məktəbinin şagirdləri Babayeva Şəhla, Əzizov İdris. Azərbaycan sən səməri, ülviyyətim şan-şöhrətim. Azərbaycan sən mənim, ülviyyətim şan-şöhrətim. Adım mənim öz adımdır, sənsiz mənim nə qiymətim. Adın mənim öz adımdır, sənsiz mənim nə qiymətim. Azərbaycan, Azərbaycan, yaşa, yaşa Azərbaycan. Nəfəsimiz Babəylərin, Sabirlərin od nəfəsi. Nəfəsimiz Babəylərin, Sabirlərin o nəfəsi. Bağrımızda yaşar bizim babaların ayaq səsi. Mahnımızda yaşar bizim babaların ayak sesi. Azərbaycan, Azərbaycan. Yaşa, yaşa Azərbaycan. Biz tarixə sığınmadıq, dünən vardıq bu günləri. Biz tarixə sığınmadıq, dünən vardıq, bu gün varıq. Biz dostluğa güvənərək gələcəyə addımlarıq. Biz dostluğa güvənərək gələcəyə addımlarıq. Azərbaycan, Azərbaycan. Yaşa, yaşa Azərbaycan. Azərbaycan, Azərbaycan. Yaşa, yaşa Azərbaycan. Çıxış edir 282 nömrəli məktəbin şagirdi Kəzimova Nərgiz Şuşanın dağları rəqsi ilə. Şuşanın dağları, başı dumanlı, kırmızı kaftan, yaşı dumanlı, derdinden ölmeye çoktur dumanlı, derdinden ölmeye çoktur dumanlı. Ay kız bu ne aşk, bu ne elim, ölmenin derdine onu bil, danışmasan ben var gül. Ay kız bu ne aşk, bu ne kel, ölürüm derdine onu bil, danışmasan ben var gül. Şuşada yaşanır yanan yıldızlar, onlardan güzel gelirler kızlar. Yol üstüne dayan, yanır gözler, yol üstüne dayan. Ay kız bu ne aşk, bu ne el, öyle derdine onu bil, danışmasan ben var gül. Ay kız bu ne aşk, bu ne el, öyle derdine onu bil, danışmasan ben var gül. Ay kız bu ne aşk, bu ne tel, ölürüm derdine onu bil, danışmasan ben var gül. Ay kız bu ne aşk, bu ne tel, ölürüm derdine onu bil, danışmasan ben var gül. Aman Çox sağ olun. Bizim deməli, yəqin ki, hamımızın məlumatı olar, autizmli uşaqlarla bağlı xüsusi qayğıya ehtiyacı olan uşaqlarımız da var. Arzu xanım Atakişiyeva Azərbaycan Autizm Assosiasiyasının üzvüdür. İndi onun övladının bir mətn hazırlayıbdır. Bizim xüsusi uşaqlarımızla bağlı, onların da qayğıya ehtiyacları var. Yəni onunla bir mətn hazırlayıbdır. Buyur. Mehtabat 4 nömrəli orta məktəbin şagirdi Atakişiyeva Zəhra. Salam əziz qonaqlar. Bu gün biz burada yalnız bir tədbir üçün toplanmamışıq. Biz burada xüsusi qayğıya ehtiyacı olan uşaqların cəmiyyətin dəyərli bir parçası olduğunu bir daha xatırlayaq və xatırladaq. Bu uşaqlar bəzən danışmaz, bəzən də fərqli davranar. Amma hər biri böyük bir sevgiyə, anlayışa və diqqətə ehtiyac duyar. Onları fərqli görmək, sadəcə fərqli davranmağı öyrənək. Unutmaq ki, hər birimiz fərqli rənglərdə olsaq da eyni göy qurşanı paylaşırıq. Onlara verdiyimiz kiçik bir gülümsəmə, kiçik bir baxış, sevgi dolu bir söz böyük bir dünyanın qapısını aça bilər. Gəlin birlikdə daha anlayışlı, dəstək verici və sevgi dolu bir cəmiyyət üçün addım ataq. Diqqətinizə görə təşəkkür Çox edirəm. sağ ol. Çox sağ ol. Çıxış üçün sözü verək. 36 nömrəli musiqi məktəbinin şagirdi, həm də 282 nömrəli orta məktəbin şagirdi Xədicə balamıza, Quliyeva Xədicə skripkada ifa eləyəcək. Alqışlayaq. Sözü verək bizim vətənpərvər balalarımız. Onlar şeirlər deyəcəklər. Tağıyeva Nərmin, Əsgərli Damla, Ayşad, Kim danışdıqca ona. Cəfərli Fidan Ankara Liseyinin şagirdi. Qeyd edim ki, Nərmin, Ayşad 282 saylı orta məktəbin şagirdləridir. Damla isə 275 nömrəli məktəbin şagirdi, 46 nömrəli məktəbin şagirdi Həsən Zeynalzadə. Dil açanda ilk dəfə ana söyləyirik biz. Ana dili adlanır bizim ilk dərsliyimiz. İlk mahnımız laylanı, anamız öz südü ilə içirir ruhumuza bu dildə gülə-gülə. Mən şəhidəm, ölməmişəm. Şəhidlər ölməzdir axı. Ölməmişəm, yaşayıram. Dönüb vətən torpağına, torpağıma qarışmışam. Sarılaraq bayrağıma, bayrağıma qarışmışam. Mən şəhidəm, ölməmişəm. Külək olub qarışmışam vətənimin havasına. Mən şəhidəm, ölməmişəm. Şeirlərdə, rəsmlərdə, əsərlərdə yaşayıram. Xalqımın qəhrəmanıyam. Heç zaman unudulmuram. Könüllərdə yaşayıram. Çox sağ olun. Yer üstündə gəzsən bütün qitəni, göz oxşayar yeri göyü çəməni, canı dildən sevəcək vətəni, çünki vətən müqəddəsdir, əzizdir. Bir əlimdə bayrağım, bir əlimdə silahım, dilində yurd nəğməsi, başım üstə Allahım. O mənim qibləgahım, o mənim səcdəgahım. Çox uzaqdan gedirəm, çox uzaqdan gəlirəm, çox uzağa gedirəm, Qarabağa gedirəm. O dağ mənim dağım, öz dağımda gedirəm. O bağ mənim bağım, öz bağımda gedirəm. Öz yurduma, yuvama, ocağıma gedirəm. Mənə gəl-gəl söyləyən bir torpağa gedirəm. Qarabağa gedirəm. Aferin. Və bizim qazimizin övladı Rəhimli Ayşad buyurun. Ayşad şeirini de mən bax. Vətən mənim bir günüm, sabahki toy düyünüm, haqqım var ki ölüm, Azərbaycan gəldi. 282 nömrəli məktəbin şagirdləri Əsgərova Lalə, Əvəzli Nazlı. Onlar bizim gimnaz uşaqlarımızdır. Çıxışlar da olub onların. İndi öz məharətlərini göstərəcəklər. Always on my mind, always in my heart. I've been waiting for you night after night, like a shadow staying close to the light. Suddenly you stand beside me and I see a million burning stars. Oh. You are always on my mind, always in my heart. And I can hear you calling on a mountain high. Always on my mind, always in my dreams. I wanna hold you close to me, always all the time. I believe I'm addicted to you. In your eyes, I see dreams coming true. Finally, I have found you, and now I will never let you go. No. You are always on my mind, always in my heart. And I can hear you calling on a mountain high. Always on my mind, always in my dreams. I wanna hold you close to me, always all the time. Always on my mind, always in my heart. And I can hear you calling on a mountain high. Always on my mind, always in my dreams. I wanna hold you close to me, always all the time. Always on my mind, always in my heart. And I can hear you calling on a mountain high. Always on my mind, always in my dreams. I wanna hold you close to me, always all the time. Always on my mind, always in my heart. Always on my mind, always in my dreams. Always all the time. Çox sağ olun. Çıxış üçün sözü 282 saylı orta məktəbin və 36 nömrəli musiqi məktəbinin şagirdi Əliyeva Aysilə. Bizim daha bir istedadlı balamız var. Fərəh. 232 nömrəli məktəbin 7-ci sinif şagirdi Məmmədzadə Fərəh. Belə oxuya bilərsiniz. Sevgilim seyrə çıxaq, burada gəlik baharım. Sevgilim seyrə çıxaq, burada gəlik baharım. Dil açır qəlbimizin ən şirin arzuların. Dil açır qəlbimizin ən şirin arzuları. Anadır arzulara hər zaman Qarabağ. Danışar dili dodağım ta kaman Qarabağ. Qarabağdan Qarabağ ana yurdum. Anadır arzulana hər zaman Qarabağ. Danışar dili dodağım ta kaman Qarabağ. Qarabağdan Qarabağ ana yurdum. Qarabağdan Qarabağ ana yurdum. Tarlalarından içər qəhrəman övladımın. Tarlalarından içər qəhrəman övladımın. Əməyi güllər açar, xanları pünyadıvar. Əməyi güllər açar, xanları pünyadıvar. Anadır arzulara hər zaman Qarabağ. Danışar dili dodağım ta kaman Qarabağ. Qarabağdan Qarabağ ana yurdum. Anadır arzulara hər zaman Qarabağ. Danışar dili dodağım ta kaman Qarabağ. Qarabağdan Qarabağ ana yurdum. Qarabağdan Qarabağ ana yurdum. Çox sağ olun. Bizim istedadlı balamız 275 nömrəli orta məktəbin şagirdi Əliyeva İlahə. Siz bayaq onun rəsmləri ilə tanış oldunuz. Çox istedadlı balamız. Mən deyərəm gələcəyin rəssamı. Uğurların davamlı bol olsun. İlahə, mən dəvət edirəm İlahənin valideynlərini ki, bu gün bu cür övlad yetişdiriblər onlar. Anasını, atasını çıxış üçün babası, nənəsi söz demək istəyirsən, buyursun. Mən çox sağ olma bildirirəm, minnətdaram diqqətinizə görə. İnşallah indi birinci dəfə idi, inşallah ki davamlı olar. Çox sağ olun, yenə də deyirəm diqqətinizə görə. Çox sağ olun, təşəkkür edirəm. Diqqətinizə görə. Diqqətinizə görə. Yaxşı, həyəcanlıdır. İkinci dəfə davamlı olsun. Mən söz vermək istəyirəm. Azərbaycan Autizm Assosiasiyasının üzvü, Cırtdan bağçasının rəhbəri, uşaq bağçasının rəhbəri Arzu Atakişiyeva, o da sözü var. Buyurun. Mən birinci növbədə Vəfa xanıma təşəkkür edirəm. Füzuli müəllimə, Mütəlim müəlliməsə. Bu gün əslində başqa nitq hazırlamışdım. Amma başqa bir şey danışmaq istəyirəm. Çünki gördüm hamısı balaca fidanlarımız çox həyəcanlı idilər. Amma hamısı çox gözəl çıxış elədi. Bir-birindən qəşəng. Afərin onlara. Yenə də tədbirə görə təşəkkür edirəm. Çox sağ olun. Sağ olun, çox sağ olun, sağ olun. Gəldiyiniz üçün sağ olun. Mərasimin fəxri qonaqları şair Rəfail Həbiboğlu, Ədalət Partiyasının sədr müavinləri Elman Bağırov, Eldəniz Xəlilov, Füzuli Kərimov və digər natiqlər yeniyetmələrin istedadını yüksək qiymətləndirərək onlara gələcək fəaliyyətlərində uğurlar arzuladılar. Alqışlayaq Rəfail müəllimi. Hörmətli mütəllim müəllim, hörmətli qonaqlar, əziz balalar. Ədalət Partiyasının son tədbirlərində, son zamanlarki tədbirlərində elə qismət gətirib ki, mütəmadi iştirak eləmək mənə nəsib olub. Buna görə çox məmnunam. Özümü çox xoşbəxt hiss eləyirəm. Doğrudan da mən burada olduğum tədbirlərdə çox rahat idim və bu gün də həmin ovqatdayam. Amma bu gün bir sıra daha da özəllikləri var bugünkü tədbirin. Gələcəyimiz olan bu körpə balaların, fidan balaların çıxışlarını dinlədikcə özüm də çox-çox uzaq illərə qayıtdım. Siz yaşda olduğum vaxtlara qayıtdım, əziz balalarım. Yadıma düşdü ki, biz də şagird olarkən rayon miqyasında, şəhər miqyasında olan tədbirlərə dəvət olunurduq. Deklamasiya, şeir qiraət eləyənlər, yaxşı səsi olun, mahnı oxumaq istəyənlər, o zaman belə musiqi alətlərində ifa eləyənlər az idilər, düzdür. Amma əsasən mahnı oxuyurdular. Belə xəyalən çox-çox uzaqlara getdim. Xatirələr çözələndi. Özümü o yaşda, sizin yaşda hiss elədim. Olduqca duyğulandım, təsirləndim. Və eyni zamanda sizlərə ünvanlı sözlər demək ürəyimdən keçdi ki, istedadlar anadan istedad kimi doğulanlar, fitri istedadlar da ola bilər, belə də olur, wunderkindlər. Amma eyni zamanda müəllim, ustad, tərbiyəçi əlinin suyunu içməklə bu gözəl balalarımız kimi bu Qarabağ mahnısını oxudu, ondan əvvəl Azərbaycan mahnısını oxudu. Təbii ki, ustad təlimin görməklə biraz da cilalanır, səs var. Amma ona yol yolaq göstərən bir müəllim olanda gələcəkdə bir möhtəşəm, mükəmməl bir xanəndə kimi yetişəcəyinizə əminliyimi bildirərdim mən inşallah. Hamı elə belə olur da, bu cür olur. Və sinə kamanı, skripka çalan, ifa eləyən o gözəl balalarımız, rəqs eləyənlər, o idman məharətlərini göstərənlər, hamımızdan çox razı qaldım və uğurlar arzulamaq ürəyimdən keçdi. Ona görə də Mütəllim müəllim, məni dəvət etdiyinizə görə çox sağ olun ki, bu gözəl balaların, ifaların dinləmək mənə qismət oldu. Sonda isə çıxışımın sonunda sizə duyğulu bir poetik nümunə demək istəyərdim. Uşaq idim, çağırdılar, iməklədim əllər boyu. Böyüdüm, tərs quzumuzu qaçıb tutdum sellər boyu. Ya yuxuydu, ya gerçəkdi, bir gün o kənd məni çəkdi. Gördüm, anam ağ bir çəkdi, dərd düzülüb tellər boyu. Fikrim oldu pərən-pərən, küstü məndən dağım, dərəm, əl uzatdım bir gül dərəm, tikan gördüm güllər boyu. Ya bu nə görüş, bu nə fürsət, zalım tale vermir rüsxət. Analara həsrət yaşayırıq illər boyu. Analara həsrət yaşayırıq illərdir. Arzum analara heç birinizin həsrət qalmamağınız. Diləyimlə sizlərə bol-bol uğurlar. Çox sağ olun. Buyurun Maysa xanım. Hər birinizi salamlayıram. Bura gələn qonaqlarımıza xoş gəldin deyirəm. Bu gün xoş bir məramlı səbəbə yığışmışıq. Ən xoş gələn də odur ki, biz müqəddəs bir ocağa yığışmışıq. Yəni digər çal-çağırlı məclisdə məkanlara deyil, müqəddəs bir ocaqda balacalarımızın, belə istedadlı balacalarımızın ifalarını dinləyirik. Mən başda Mütəlli müəllimə təşəkkür eləyirəm. Partiyamızın lideri Mütəlli müəllimə təşəkkürümü bildirirəm. Bu tədbiri təşkil edən Vəfa xanıma təşəkkürümü bildirirəm. İradə xanıma aktiv onun xidməti olduğu üçün Füzuli müəllimə, hər birinizə, eləcə də burada iştirak eləyən öz istedadlı balalarına dəstək olan valideynlərə təşəkkürümü bildirirəm. Mən balaca fidanların hər birinə uğurlar arzulayıram. Yolları açıq olsun. Hər zaman bunların səsi cürbəcür zirvələrdən gəlsin inşallah. Hər birinizə uğurlar arzulayıram. Amin. Çox sağ olun. Mən hər birinizi salamlayıram. Bütün burada oturan, iştirak edən yoldaşların hamısını salam, uşaqların hamısını qucaqlayıb öpürəm. Mən bir anlığa fikirləşdim, deyirdim, nəyə görə əvvəllər bizdə müstəqilliyə qədər böyük şəxsiyyətlər yetişib? Nə səbəbə indi o şəxsiyyətlər çox az yetişir? Mən belə qərara gəldim ki, indi Sovetlər devrinin mənfi tərəfi olduğu kimi müsbət tərəfləri də çox idi. Müsbət tərəflərini nədə mən qiymətləndirirəm? Onlar və o dövlət məqsədyönlü şəkildə birinci sinifdən o təntənəli sürətdə oktyabrata keçirdirdilər. Ondan sonra sinifdə sinif nümayəndəsi, onun köməkçisi, təmizkom deyirdilər. Ondan sonra komsomol təşkilat katibi, onun büro üzvləri, məktəb komsomol təşkilatı və ümumiyyətcə insan ta müəssisə işlədiyi devirlərdə də belə ictimai işlərə cəlb olunurdu. Bu istiqamətdə Sovet hökuməti çox böyük, geniş fəaliyyət göstərirdi. Lakin indiki bu müstəqillik devrində bu iş düşür, İdman və Gənclər Nazirinin üzərinə düşür. Lakin orada çoxlu boşluqlar yaranır. Ona görə də bu yükü uşaqların formalaşması, sosiallaşması birbaşa valideynlərin üzərinə düşür. Mən də hesab eləyirəm ki, bu işlərlə partiyalar, vətəndaş cəmiyyətləri məşğul olmalıdırlar. Bax, mən deyərdim ki, bəlkə də ilk bu işlə məşğul olan Ədalət Partiyasıdır. Bu şəraiti yaratdığınıza görə sizə minnətdaram. Bütün valideynlərə minnətdaram ona görə ki, vaxtlarını sərf elədilər, gəldilər bura. Bu sizin uşaqlarınızın gələcəyidir. O yükü siz çəkə bilməzsiniz. O yükü cəmiyyət çəkməlidir. Onların formalaşması, şəxsiyyət kimi formalaşması bax buradan başlayır. Mən hər birinizə minnətdaram. Yenə də sizə təşəkkür eləyirəm. Əziz balalar, hər birinizə bir daha təşəkkür eləyirik. Əslində hər bir siyasi partiyanın qapısı insanlar üçün açıq olmalıdır və bu partiya cəmiyyətin partiyasıdır və insanlarsız, vətəndaşsız biz heç nə eləyə bilmərik. Amma bu gün də çox gözəl bir gün keçirdik həqiqətən və istedadlı balalarımıza dəstək ola bildiksə və bundan sonra da dəstək olacaqsa, bu bizim missiyamızdır, vəzifəmizdir və buna görə özümüzü xoşbəxt hiss edirik. Hər birinizə təşəkkür edirəm gəldiyinizə görə. Valideynlərə xüsusilə çox sağ olun deyirəm ki, bu istedadlı övladlarımızı dəstəkləmək üçün vaxtlarını ayırıblar. Vəfa xanıma xüsusilə təşəkkür edirəm və bizim Ədalət Partiyası adından burada iştirak edənlərin hər birinə bir təşəkkürnaməmiz var. İcazənizlə onu təqdim edeyim və ilk olaraq təşəkkürnaməmiz hörmətli Vəfa Əliyevayadır. Çox sağ olun. Ədalət Partiyasının təşkilatçılığı ilə keçirilən Ədalətin İnciləri adlı tədbirin təşkilində göstərdiyiniz peşəkar fəaliyyətə və yüksək səviyyəli koordinasiyaya görə sizə dərin təşəkkürümüzü bildiririk. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun, çox sağ olun. Sağ olun. Və növbəti çıxışçımız Ayşad Rəhimli. Ayşad Rəhimli. Gəl Ayşad. Gəl quzum. Alqışlayaq. Şəkillər, şəkilləri. Şəkil. Buyur. Və bu da sizin. Götür. Alqışlayaq. Uşaqlar. Aydan Zeynalzadə. Aydan Zeynalzadə. Çox sağ ol. Mən növbəti təşəkkürnaməni vermək üçün Elman müəllimi, Ədalət Partiyası sədrinin müavinini dəvət edirəm. Buyurun Elman müəllim. Mən. Buradan. Bir-bir. Çox sağ olun. Mən də hər birinizə təşəkkür edirəm. Doğrudan da orta məktəb illəri yadıma düşdü. Orta məktəb illərində mən də belə bir tədbirlərin həm fəal iştirakçısı olmuşam, həm də təşkilatçısı. Deməli, növbəti iştirakçımız Fərəh Məmmədzadə. Fərəh. Təşəkkürnamə ilə təsdiq olunur. Növbəti iştirakçımıza təşəkkürnamə Həsən Zeynalzadəyə təşəkkürümüzü bildiririk. Götür ondan. Növbəti Rəfail müəllimi dəvət edirik təşəkkürnamələri təqdim eləmək üçün. Buyurun Rəfail müəllim. Mən növbəti təşəkkürnaməni İlahə xanıma, gözəl balamız İlahə. İlahə. İçəri daxil olanda artıq rəsm hazır idi və divar boyu düzülmüşdü. Mən zənn eləyirdim ki, böyük bir insanın əl işləridir. Amma belə çox kiçik yaşda bir qızımızın bu qədər zəngin fantaziyaya malik olması doğrudan da insanı qürurlandırır ki, Azərbaycanın belə bir istedadlı balası var. Çox bəyəndik. Həqiqətən vətənpərvərliklə zəngin, Azərbaycanın müxtəlif hətta nağıllarından tutmuş gələcəyinə ünvanlanan çox gözəl mesajlar var. Təbrik edirik bir daha uğurlar. Koridora çıxanda bir daha diqqətlə baxacağıq. Sağ ol. Növbəti təltifi Aysel xanıma, gözəl Aysel balamıza. Təbrik edirik. Nəyi? Skripka ifa elədi. Skripka. Hə, sinə kamanı. Təbriklər, təbriklər. Gözəl, gözəl, gözəl. Buyur, təbriklər və uğurlar. Bayaq dedim sözümü. Sağ ol. Sağ ol. Növbəti təltifləri təqdim eləmək üçün Eldəniz bəyi dəvət edirəm. Partiyanın Mərkəzi Nəzarət Təftiş Komissiyasının sədri. Buyurun mərkəzə. Mən də təbrik edirəm. Birbaşa keçək. Xədicə Quliyeva. Xədicə Quliyeva. Allahınız bol olsun. Sağ olun. Sağ ol, Xədicə. Oğlan bol olsun. Oğlan bol Fidan olsun. Cəfərli. Fidan müəllim. Təbrik edirəm. Uğurların bol olsun. Allahın bol olsun. Zəhra Atakişiyeva. Zəhra Atakişiyeva. Təbrik edirik. Gözəl monoloq idi. Təbrik edirik. Sağ olsun. Sağ olun. Çox sağ olun. Və İradə xanım sizi dəvət edirik. Sonra da Füzuli müəllimi. İradə xanım gəl. Bizim çox istedadlı İradə xanım, buyurun. Hə, mən çağıracağam Nərmin Tağıyevanı. Nərmin Tağıyeva. Nərmin. Nərmin siz bizdə qonaq olanda. İnşallah arzu edirəm ki, sənin belə təşəkkürnamələrin, fəxri fərmanların bol olsun. Həyatın işıqlı olsun, yolun nurlu olsun. İndi çağıracağam Şəhla Babayevanı. Əzizimiz Şəhla Babayeva Ədalət Partiyasının təşkilatçılığı ilə keçirilən Ədalətin Gənc İnciləri adlı tədbirdə iştiraka və təqdim etdiyiniz yaradıcılıq nümunəsinə görə sizə təşəkkür edirik. Tədbirin məqsədinə göstərdiyiniz töhfə yüksək qiymətləndirilir. Yaradıcılıq fəaliyyətinizin gələcəkdə də davamlı olacağına inanırıq. Sizə təhsil və inkişaf yolunda uğurlar arzu edirik. Gözəl də səsi var. Gözəl səs var. Uğurların bol olsun. Bizim Lalə çox xanım istedadlı. Əsgərova. Lalə, sənə də uğurlar arzulayıram. İnşallah gələcəkdə böyük-böyük mərtəbələrə yüksəldikcə bizi, Ədalət Partiyasını unutmayacaqsınız. Buyurun. Və növbəti İdris Əzizov. İdris Əzizov. İdris. İdris bəy. İdris gələcəyin əsgəri. İdris, mən də sənə gələcəkdə ədalətli olmağı, adil olmağı və prinsipial iradəli olmağı arzulayıram. Təbrik edirəm. Deməli, növbəti Nərgiz Kazımova. Nərgiz Kazımova. Nərgiz baba. Çox sağ ol Nərgiz. Atilla Kazımov. Atilla Kazımov. Bayrağımızı. Təbrik edirik Atilla. Təşəkkürnamə Damla Əsgərli. Buyur Damla. Təbrik edirik. Nazlı Əzizli. Gimnastikimiz. Təbrik edirəm Nazlı. Buyur. Uğurların bol olsun. Şuşanın dağları başı dumanlı, kırmızı koftalı, yaşıl dumanlı. Derdinden ölmeye çoktur gümanlı, derdinden ölmeye çoktur gümanlı. Ay kız bu ne dert kız, bu ne tel, ölerem derdinden onu bil. Danışmasan da bana barı gül. Ay kız bu ne dert kız, bu ne tel, ölerem derdinden onu bil. Danışmasan da bana barı gül. Şuşada akşamlar yanar.